Əzizləyicilərimiz, hər vaxtınız xeyir olsun. Xırdalan şəhəri, Park Xırdalan, Kristal Abşeron layihəsində 9 mərtəbəli binanın ikinci mərtəbəsində bu bina kompleksdə, mərkəzdə, parkın yanında yerləşir. Ümumi sahəsi 83 kvadrat metrdən ibarət. Orijinal üç otaqlı və şəxsi istifadə üçün təmir edilmiş mənzilimiz çıxıb satışa. Nəzərə alın, Kristal Abşeronda təmirlər standart olur, belə olmur. Bunu sahibi özü üçün təmirlətdirib, amma indi planları dəyişib və satışa qoyub. İki eyvanı var. Birinə mətbəxdən çıxış qoyulub. Mətbəxdən çıxışdır, digərinə isə yataq otağından. Qeyd etdim, ümumi sahəsi 83 kvadrat metrdən ibarətdir. Yel çəkən mənzildir. Qiymət 145 min manat start olaraq təyin edilib. Real alıcı müraciət eləsin, normal endirim ediləcək. Kupçalıdır, ipotekaya tam yararlıdır. Birinci yataq otağı. Döşəməsi bambuk parketdir. Bunu da qeyd edim. Və dəhliz burada metlaq olmur. Bunun sahibi bunu metlaq elətdiribdir. Hazır qurulu evdə alıb dərhal köçüb yaşaya bilərsiniz. Küncə düşən mənzil deyil. Ətraflı kanalımıza abunə ola bilərsiniz. Bizi Instagram və TikTok səhifələrimizdə izləyə bilərsiniz. Satışda əmlakınız varsa bizə müraciət edə bilərsiniz. Ən qısa müddətdə satışına yardımçı ola bilərik. Bugünə bu qədər. Təşəkkürlər. Sağ olun.